Hazırda olduğumuz yer Xəzər rayonunun Binə qəsəbəsinə məxsusdur. Ərazidən keçən zaman yolların kələkötür olması səbəbindən avtomobilimiz gördüyünüz kimi xarab oldu. Bura məcburi olaraq evakuator çağırmalıyıq, amma dəqiq ünvanı bilmirik. Bu səbəbdən də mən yaxınlaşıram ətrafdakı evlərdən birinə. Görək bura hansı küçədir. Mən ərazidən keçirdik, maşınımız xarab oldu. Küçənin adını da bilmirik. Hansı küçədir bura? Vallahi salam, əvvəla xoş gəlmişsiniz. Bu küçə heç bir adı yoxdur. Bizə də bir lazım olanda, bir təcili yardım çağıranda, ya kimisə belə yolu azanda çağıranda, ancaq marketlər vasitəsilə biz başa salırıq. Necə ki marketlər var? Ancaq deyirik ki, məsələn, Milli Marketin qabağında bilirlər ki, Milli Market harada yerləşir. Qardaşlar marketi, ancaq beləncində. İcra başçısına da dəfələrlə müraciət olunub. Bax, bu küçə barədə müraciət olunub. Amma bizə ümid veriblər ki, ha, 100% düzələcək. Biz də arxana oturmuşuq ki, düzələcək. İndi deyirik ki, son günüdür. Bütün küçələrə asfalt sərilib, ancaq bizdə yoxdur belə şey. Nə yolu var, nə izi var. Bu 21-ci əsrdə bu yaşamaq dövridir. Prezident pul ayırıb, hanı o pullar? Nə küçənin adı var, nə bir şey var. Skoru çağırırsan, heç bir köməklik çatmır. Yer gələndə kimsə də ölür, ondan sonra skoru çatır. Küçələrinə ad verilməməsi azmış kimi, yolların bərbat vəziyyətdə olması ilə də maraqlanan yoxdur. Sakinlər deyir ki, dəfələrlə Xəzər rayon icra hakimiyyətinə müraciət etsələr də, şikayətlərinə əhəmiyyət verən olmayıb. Maşınlarımız məhv olur, gedib gələ bilmirik, qışda uşaqların məktəbə. Qış oldu, başın biz üçün olur, yerdə toz olur, parkədə də qış, palçı. Şikayətə gedirlər, bəli, gedənlər olur, olsa əhəmiyyət verən yoxdur yani. 20 ildir burada yaşayır qardaşlar. Bu həmin gördüyünüz yerə bu yoldur. Nə baxır, gəlirlər, çəkirlər, gedirlər. Skorpamız xəstənin üstünə gəlib. Axırı məcbur oldu ki, burdan skor batıb qaldı burada. O başladı itələməyi 8-9 adam gözümüz çatmır. Xəstə öz-özündən sağalıb, gəldi kömək eləməyə ki, abını çıxardaq burdan. Maşın gündəlik ustadayıq. İşlədiyimizi verir ustalara. Ancaq qazanc yoxdur. Azərbaycan Avtomobil Yolları üzrə Dövlət Agentliyindən həmin ərazi barədə məlumatlı olduqlarını və ölkə başçısının sərəncamına uyğun olaraq 2023-cü ilə qədər problemin aradan qaldırılacağı bildirildi. Bakı şəhərində yerləşən qəsəbə daxili yolların və küçələrin təmiri 2023-cü ildə daxil olmaqla nəzərdə tutulub, buna bağlı tədbirlər planı hazırlanır və həmin tədbirlər planına uyğun olaraq da bu işlər həyata keçiriləcək. Ərazidə bəzi küçələrin hələ də adsız olmasına isə Xəzər rayonunun Binə qəsəbəsi üzrə icra nümayəndəliyindən açıqlama verildi. Ad verməklə Baxsovet bizə söz verib, indələlik nömrə verdi, müvəqqəti. Lakin ona baxmayaraq, biraz indi pandemiya dövrəsi virusla əlaqədar, bu proses biraz uzandı, saxlandı. Amma mən inanıram ki, bu bir aya, iki aya bu küçələrə, bizim orada şəhidlərimiz və qəhrəmanlarımız var, küçələrə hamısına veriləcək, bizə də veriləcək, təsdiq olunacaq. Təsdiq olandan sonra hər küçəyə özünə görə ad veriləcək. İlin axırıncan bu məsələ həll olmalıdır. Yolların həm dağınıq, həm də adsız olması hər bir sakin üçün özü-özlüyündə bir dərddir. Ümid edirik ki, problemin həlli uzun illər almaz. Baku TV məsələni diqqətə saxlayacaq. Xəyal Talıbov, Elgün Ümbətov, Baku TV.